Hər kəsə salam. Bu videomuzda 10-cu sinif riyazət testlərinin, sinif testlərinin izahını, yəni ardını izah edəcəyəm. Bu, deməli biz qalmışdıq keçən dəfə bucağın trigonometrik funksiyaları, test A və B-ni izah etmişdim. Qalıb ə, həmən bu bölmədən bucağın trigonometrik funksiyalarından C və D qalıbdı. Baxaq 1-ci sualın izahına. Vahid çevrənin C(-1; 0) nöqtəsi koordinat başlanğıcına nəzərən 180 dərəcə dönmədə hansı nöqtəyə çevrilir? Tutaq ki, bu bizim baxın bəris y koordinat oxlarımız C -1 0. Yəni bunun x -1dir, y 0dır. Bu olsun təqsim -1, y-y də 0 gəlib bura düşəcək. Həmin bu nöqtə Cdir. Koordinat başlanğıcına nəzərən 180 dərəcə döndər döndərdi, gəlib bax bu nöqtəyə düşəcək. Bax belə bu şəkildə 180 dərəcə açıq bucaq da bax bu şəkildə döndərldik. Buranın da koordinatı 1dir, y-i necədir? 0dır. Yəni təqşərazı C' olsun 1 0. Doğru cavab olar. 1 D variantı. 2-ci sual. 5 pi bölək 4-ü dərəcə ilə ifadə edin. 5 pi bölünsün 4. Pi 180 dərəcə deməkdir. 5 vurünsün 180 bölək 4. İxtisar getsə 5 vur 45 bərabərdir e, 225 dərəcə. Doğru cavab oldu 2 D variantı. 3-cü sual. 7 pi bölünsün 6 hansı birin bucağıdır? Bunu belə yaza bilərikmi? Pi plus pi bölək 6 şəklində. Baxın pi plus pi bölək 6. Çünki parçaladım da bunu. Bunu ortaq məxrəci gətirəndə 67 p edər. Ya belə də deyək, p plus bax p budur. Bax bura pdir, 180 dərəcədir. Üzərinə hər hansı bir bucaq şərhində gəlir düşür 3-cü rübün bucağına, 3-cü rübün bucağına. Ya da belə edə bilərsiz. Əgər belə demək istəmirsinizsə 7 vurulsun 180 bölünsün 6. İxtisar gedər. 7 vurulsun 30 bərabər 210 dərəcə. 210 dərəcə 180 və 270 arasında yerləşir. Deməli 3-cü rübün bucağıdır. Doğru cavab olur. A variantı. 4-cü sual. Hansı ifadə doğrudur? Yoxlayaq bir-bir. 1-ci sual. Tangens A, deməli tangens 3. Tangens artıq burada 3. A variantına baxıram. A variantı. Tangens 3 artıq bu da bilirsiniz nədir? Radyandır, dərəcə deyil. O da bərabər tangens 3 vrosun 57 dərəcə. O da bərabər tangens təngiz... Deməli 171 dərəcə. 171 dərəcə ikinci rübdə olduğuna görə ikinci rübdə tangens, sinus və kosinus, sinusu müsbət, kosinus mənfi olduğuna görə müsbəti mənfiyə böləndə mənfidir. Deməli mənfidir. Kiçikci 0. Doğru cavab oldu elə 4 A variantı. 5-ci sual. Alfa 3-cü rübdə bucağıdırsam sinus alfa minus modul sinus alfa. 3-cü rübdə, baxın 3-cü rübdə sinusun aldığı qiymət yəni, y oxunda aldığı qiyməti də mənfidir. Görürsüz koordinat başlanğıcından aşağıda yerləşib. Mənfidirsə deməli modulumuz bizim mənfidir. Modulun içi mənfi olduğuna görə mənfiyə vurub çıxardırıq. minus mənfi sinus alfa mənfi mənfi ilə vurulduqda toplanacaqdır. bərabərdir 2 sinus alfa. Doğru cavab oldu 5 D variantı. 6-cı sual. kosinus 9 pi bölək 4-ün ifadəsi mənfi var ki maknə hesablan. Kosinus cüt funksiya olduğuna görə daxildəki mənfi yoxa çıxardı. Daxırdakı üç mənfi getdi. Qalır burada kosinus 9π/4. Kosinus müsbət 9π-ni yaza bilərəm 2π+π/4 şəklində. Bərabər. Kosinus 2π olduğuna görə adını dəyişmir. Baxın bura πdirsə Bur olacaq 2π. 2π üzərinə də gəlib bir hər hansı bir 45 dərəcə. düşdü 1-ci rübə. Cosinus 1-ci rübdə müsbətdir. Adını 2π olduğuna görə dəyişməyəcəkdir. Cosinus π/4. O da bərabərdir cosinus 45 dalar kök2/2. 6 doğru cavab oldu. A variantı. 7-ci sual. Sual 7. Hazır məsələtin müəyyən alfa bucağı üçün mənası var. Sinus alfa kökdə 7 o deməkdir ki, kökdə 7-dən təqribən çıxar 2 tam məsəl üçün 10.5 məsəl üçün deyirəm. Sinus alfa 2.5-ə bərabər ola bilməz. Ona görə ki sinüs alfa qiymətləri çoxluğu -1 müsbət 1-dir. Ala bilməz. Yəni e, müsbət 1-dən böyük həm də ala bilməz. Sinüs alfa 2. Onda, e, kök hətə 5-dən təqribən 2. məsələn 10. 10 onda, e, 3 çıxsa -1 bərabər 1.3 yenə 1-dən böyük ədədlər ala bilməz. -π/2 -π/2 bilinən ədəddir. Artıq burada P-ni P burada olsaydı bax burada cosinus alfa da 1 dərəcə şim götürürük. Eğer pi, bak koşunuz alfa beraber pi böyle iki kimi götürürse, 3 tam %14 bölünür için iki kimi Yani bunu bu şekilde kabul edin. 3 tam %14'ü de ikiye bölsek, menfi 1 tam %57. Mənfi birden küçük alabilmez. Mənfi 71 olabilmez. Demek ki alfa beraber pi bölü 6. Yani e, pi bölü 3 tam %14 bölünürsün 6. 3 tam %14'ü 6'ya bölsek, 0.52 təqribən. Təqribən 0.52 alaraq bəlli 0.52 -1 ilə aralığa daxildir. Ona görə 7 doğru cavab olur. E variantı. 8-ci sual. Sual 8. 4 sinus P + 2 kosinus P/3 ifadəsinin qiymətini tapın. Sinus P-də 0 alır. Kosinus P/3 60 dərəcədə alır 1/2. Də 4 vurulsun 0 + 2 vurulsun 1/2 = 0 qaldı 1. 1 + 0 = 1 burcu cavab oldu 1. 9-cu sual. Sual 9. 2 sinus 60 dərəcə vurulsun kosinus 30 dərəcə plus tangens 45 dərəcə bərabər. 2 vurulsun sinus 60 da kök3/2 alır, kosinus 30 da, da kök3/2 alır, tangens 45 də alır 1. bərabərdir. 2 vurulsun 3 bölünsün 4 plus 1. Bu da qaldı 2/3 plus 1, yəni 2.3 1.5 + 1, 1 = 2.5. Doğru cavab olur 2.5. 10-cu sual. Dönmə bucağı üçün uyğunluğu müəyyən edin. 20 dərəcə. 20 dərəcəni belə yaza bilərik, də? Ə 20 dərəcə ə 2π 3 2π 2π + 20 yaza bilərik. 2π + 20 Çünki bu tip tip dövrdə də dövrü siləndə 20 dərəcə qalır. 2π 360-ı vurarıq 2-yə, üzərinə 20 gəlmək deməkdir. 360 720-i siləndə 20 gəldik 740. Bax 740 1 D variantı. Bir də bunun mənfisi ilə götürəndə 360 - 20 kimi də yaza bilərik. Deməli, və yaxud da belə yaza bilərik 20 20 və ya tutub elə -360 + 20 = burada axı e, -2π e, belə deyim də. Dövürdür, silinir, qalır müsbət 20 qalır. Ona görə də bu -340-a bərabər olur. Bir doğru cavab oldu, C D. İkinciyə baxaq. Bu birinci idi, indi ikinci. 40 dərəcə. 40 dərəcə, 40 dərəcə yaza bilərik ki, deməli ə e, belə yazaq e, də. Yə da bunları, bunları ə e, axtarmıaq. Məsəl üçün belə yazaq. Bax, belə axtaranda çətin olur. Hətta mən belə çətinlik çəkirəm də. Etiraf edirəm ki, mən də çəkinlik çək çək çəkirəm. 320 dərəcəni yazaq, 360 minus. Deməli, e, a variantı 320 idi, də elə deyilmi? E, 360 minus 40 dərəcə. 360 minus 40 dərəcə 367. Burada qaldı neçə? -40 qaldı. Görürsüz? -40. Çünki bu 2π idi də. 2π olanda axı dövürdü gedir mənfi -40. Deməli, -40-a uyğun gəldi A variantı, ikinci. Bu getdi, yazdıq. İndi -230-a baxaq. Mənfi -230 bərabərdir mənfi -360 + 130 yaza bilərik. 130 da - -2π dövürdü, getdi, qaldı burada neçə? 130, müsbət 130. 130 olan hansı idi? Bax, üçüncü idi. Üçüncü uyğun gəldi B variantı. -340 axtarımda çatını çəkirik. Belə daha yaxşı. -340 bərabərdir mənfi -360 + 20. Mənfi -360 dövürdü, getdi, qaldı müsbət mi? Müsbət 20 və birinci uyğun gəldi C variantı. Daha sonra 740, 740 bərabərdir 360. Baq, bunu yazmışdım. Vurulsun 2 + 20. 2pdir bu. 2p. Deməli dövrü də getdi, qaldı müsbət 20 həm də D variantı, C D variantı. İndi -400-ə baxaq. O da bərabər mənfi -360 - 40. Mənfi -360 getdi, qaldı mənfi -40. Mənfi -40 da ikinci uyğun gəldi. 1 deməli C D, 2 E A, 3 oldu e, deməli B variantı. İndi baxaq D variantına. Vahid çevrənin 0 1 nöqtəsi koordinat başlanğıcına nəzərən ə, mənfi 180 dərəcə dönmədə hansı nöqtəyə çevrilir? Bu olsun x, bu olsun y, bu da olsun koordinat başlanğıcı. 0 1, yəni bunun x 0-dır, y-i 1-dir. Bu nöqtə mənfi 180 dərəcə. 180 dərəcə dönmə desəydim bu tərəfə gedərdim, bax belə gələrdi. Amma mənfi 180 dediyinə görə mənfi 180. Baxın. <coughs> Aha, 180 dərəcə mənfi səsən dərəcəyə qoyub başlanınca nəzərən döndərdik. Oldu, bax bu koordinatdan koordinat mənfi 1. X sıfırdır, y mənfi 1-dir. Bir doğru cavab oldu. A variantı. 108 dərəcə bucağı radianla ifadə edin. 2-ci. 108-i vurarıq piyə, bölərik 180-ə. O da bərabərdir. Deməli ə, ə, 6 pi/dəmlə 4-ə gedər də bu. 4-ə gedəndə burada qaldı 45. Düzdür? Burada qaldı 25 vurulsun P. 5 ixtisar gedəndə 4-də 20 bir dəqə. Hə? 4-də ixtisar 2 dəfə 27. Aha, 27 P. İndi 9 ixtisar getsə 5-də 3 P. Doğru cavab oldu. 2B variantı. 3-cü sual 2π bölünsün 3 bucağı hansı rübün bucağıdır? 2 vurulsun 180 bölünsün 3. Bu da qaldı 60 dərəcə. 2-nin 60-a vuran da 120 dərəcə. 120 dərəcə 90 ilə 180 dərəcə arasında yerləşdiyinə görə ikinci rübün bucağıdır. Doğru cavab oldu 3 C variantı. 4-cü sual. Hansı ifadə doğrudur? Birbaşı E variantını yoxlayaq. Nəyə görə doğru olduğu? -1.3 < 0. Ona görə sinus baxın, sinus burada mənfidir. Həmişə -1-dən mənfi Ə, belə deyim acə bir-bir variantları yoxlayaq gəlin bir-bir variantlar yoxlayaq sinus digərlərini də tam başa düşəsiz deyə kiçikdənfi 1-dən sinus tək funksiyadır mənfi keşdə qabağa mənfi sinus 1.3 böyük oldu kiçik oldu mənfi 1-dən mənfi bölsək sinus 1.3 böyüləcəkdir artıq ehtiyac yoxdur. 1.3 böy olacaqdır 1 də. Mənfi böləndə işarə dəyişir axı. Deməli sinus heç vaxt 1-dən böyə bilməz. Çünki sinusun qiymətlər çoxluğu mənfi 1 aralığında da. Deməli A variantı doğru deyil. Digərləri də bax bu səbəblərdən doğru olmayacaqdır. Bir də nə E variantını yoxlayaq. E variantı. İxtiramla hamısını yoxlayaq. Cosinus -1.3 < 0. Cosinus cüt funksiyadır. Mənfin yoxa çıxdı. Qaldı 1.3 < 0 cosus 1.3-ü vururam. 1.3 artıq radyandır. 1.3-ü vururam 57-yə 74.1 dərəcədir. Kiçik 0. 74.1 cosus 1-ci rübdədir. 1-ci rübdə həm müsbətdir, müsbət ədəd necə e, 0-dan kiçiy olsun? Ona görə bir variantda doğru deyil. C variantını yoxlayaq. Tangens -1.3 > 0-dan. Tangens tək funksiyadır. -tangens 1.3 > 0. -ədat, -tangens 1.3 -tangens 74.1 > 0. 1-ci rübdə müsbət, müsbət mənfi vuranda mənfidir. Bax bu ədəd mənfidir. Mənfəət sıfırdan necə böyük ola bilər? Ola bilməz. Səhvdir, doğru deyil. D-yə baxaq indi. D. Kotanjens -1.3 böyükü sıfırdan. Kotanjens tək funksiyadır. Mənfi kotanjens 1.3-ü vursaq, deməli 74.1 böyük sıfır. Yenə 1-ci rübdə müsbətdir. Müsbəti mənfiyə vuranda mənfi. Yenə mənfi sıfırdan böyük oldu olmaz. İndi E variantını araşdıraq. Variant E sinus -1.3 < 0. Sinus tək funksiyadır. Keçdi qarşıya 1.3 * 57 vursaq radianı dərəcəyə çevirəm 74.1 < 0. Müsbətdir. Müsbəti mənfiyə vuranda mənfi ədəd. Bəli, mənfi ədəd həqiqətən 0-dan kiçikdir. Ona görə doğru cavab olur 4 y variantı. 5-ci sual. Alfa üçüncü rübdənsə, üçüncü rübdə sinus mənfidir. Mənfi olduğuna görə biz modulun mənfiyə vurub çıxadırıq. Mənfi -sinus alfa = -sinus alfa = 0 Doğru cavab oldu. 5B variantı. 6-cı sual. Kotangez tək funksiya olduğuna görə mənfi keçir qaba qabağa. Mənfi kotangez 7 * pi / 3. O da bərabərdir kotangez 180 də də bu pi 180 deməkdir. 180-in içərisində 60 ya da bunu belə yaza bilərik. Baxın. 2 pi + pi / 3 də yaza bilərik. 2 pi getdi. E, Dövrdü də e, islah getdi. Qaldı kotangez 2 pi olduğuna görə adı dəyişmir. 2 pi + 3 Eə baxın 2 pip bura bu 1-ci rübdə gətir +3 belə 1-ci rübdə bucağıdır. 1-ci rübdə kotangez müsbətdir. Ona görə də müsbət olduq şıq qal qalır amma qarşısında e, kotangezin özünün mənfisi var. O da bərabər -kotangez pi + 360 dərəcə. O da bərabər -√3/3. Doğru cavab oldu. 6 C variantı. 7-ci sual. Hansı nisbətin müəyyən alfa bucağı üçün mənası vardır? Kosinus alfa P 180 deməkdir. 180-ə bərabər ola bilməz. Kosinus alfa kök on minus kök altı içə, kökdən məsəlin 3.10, məsələn deyim 3.1 - 1.4 lambda pi tamda 1 çıxsın o da bərabərdir 2 ola bilməz. Kosinus alfa çünki kosinus və sinus alfanın aldığı qiymətlər -1 müsbət 1 aralığıdır. Sinus alfa deməli 3 tam 114-ü 2-yə böləndə 1 tam -1.57 mənfi 1-dən kiçik qiymət ola bilməz. Tangens alfa isə istənilən qiymət ala bilər. Mənfi x oxunda mənfi sonsuzluq müsbət sonsuzluq alır, alır, yəni daha doğrusu y oxunda üzərsəm y oxunda istənilən qiyməti ala bilər. Doğru cavab olur 7 D variant. Kosinus alfa 2 ola bilməz, 1-dən böyükdür. 8-ci sual. 8 vurulsun kosinus pi bölünsün 2, yəni kosinus 90 dərəcə üstəgəl 2 sinus pi bölünsün 6. 2 sinus pi bölünsün 6 bərabər 8 vurax kosinus 90-da 0 alır üstəgəl sinus 30-da alır 1/2. Bu getdi 0, bu da qaldı 1. Bərabərdir 1. Doğru cavab oldu 1. 9-cu suala baxaq. 3 sinus 30 dərəcə + 2 kosinus 30 dərəcə - tangens 60 dərəcə bərabər ə, 3 tangens 60 a 3 vurulsun sinus 30 dərəcədə alır 1/2 + 2, 2 vurulsun kök atdı 3/2 kosinus 30 də - tangens 60 da kök atdı 3 alır. Bax bunlar keçdilər getdi. Düzdür? Nə qaldı? 1.5 3-ü 2-yə böləndə + kök atdı 3 - kök atdı 3 müsbət - kök üçlər getdi, qaldı müsbət 1.5. Doğru cavab oldu 1.5. 10-cu sual. Dönmə bucağı üçün uyğunluğu müəyyənləndir. Bunu yenə ə, a -350. -350-ni yazaq ki, -360-da gələk, müsbət 110. Deməli bu 267-də qaldı 110. 110 hansına uyğundur? A variant 3-cüyə. Deməli 3 oldu A variant. Daha sonra A-nı 1-ci getdi. Mənfi -680 = indi -680-ə uyğun edək. Ə, 360 -2 vurulsun 360 720 plus 40 yaza bilərəm. O da bərabərdir 720 qaldı 40 müsbət 40. Müsbət 40 hansıdır? Deməli B variantı bax birinciyə. İndi 340. Müsbət 340 bərabər 360 minus 20. 360 2 p getdi qaldı mənfi -20. Mənfi -20 hansı idi? İkinci idi. 340 D variantı ikinciyə uyğun gəldi. 760 bərabər 2 vurulsun 360 plus müsbət 40 bərabərdir 2 p-li getdi dəvurdur qaldı 40. D variantı. Bir də E variantına baxaq. 700 dərəcə bərabərdir 2 vurulsun 360 - 20. 2P getdi, qaldı mənfi -20. Mənfi -20 də ikinciyə uyğun gəlir. 1D, 2C, 3A variantı. Bu qədər. Diqqətinizə görə sağ